Salam, hər vaxtınız xeyir olsun dəyərli izləcilər. Ümidvaram ki, yaxşısınız. Bizim bugünkü mövzumuz Azərbaycan dili 5-ci sinif səhifə 172, 173-cü tapşırıqların izahı olacaq. Bildiyimiz kimi, ə, bu səhifədə olan İbn Sina mətnini və onun tapşırıqlarını izah olacaq. Elə isə çox vaxt itirmədən dərsimizin zəhnə keçək. Sual bir belədir. Bu hadisə İbn Sina'nın hansı bacarığından xəbər verir? Biz bu sualı öyrənmək üçün ən azından sonabaza soxmalıyıq. Ona görə sonabaza oxuyaq. Müəllim uşaqları sinifdən çıxarıb onların döşəkçənlərinin altına dəftər qoydu. Qoyur. Sinif, sinifə qayıdan uşaqlar öz yerlərində əyləşirlər. Ömər heç nə hiss etmir. İbnisinə isə narahat görünür. Müəllim soruşur. Uşaqlar bir dəyişiklik hiss etdinizmi? Ömər deyir. Yox müəllim, nə olub ki? İbnisinə isə cavab verir. Bilmirəm, ya mən böyüdüm, ya da tavan aşağı gəldi. Gördüyümüz kimi sadəcə bir dəftərlə, yəni onun da eni maksimum olsun 1 sm. 1 sm-lik enli dəftərlə özünün boyunun uzaldığını və tavanın aşağı gəldiyini idincsinə əgər düşünürsə. Düşününcü bunda hansı e, bacarıqlar ola bilər? Müşahidətçilik, dəqiqlik, məntiqi təfəkkürün olması və eyni zamanda düzgünlükdür. Yəni ən azından onun dəqiqliyi, yəni e, riyazi biliyinin də olması və özünün n hansı potensiala sahib olduğunu bilməsə. Yəni ən azından o ə, müəyyən yazılı biliyə malikdir ə, ki, o boyunu uzandığını düşünür, sonra ə, belə deyək ki, müşahidəçidir ki, belə deyək ki, mən əvvəlcə gəldikdə boyum bu qədər değildi. Yəni intinist nisbətən özümü uzun hiss edirəm, böyükcüsüdürəm və sair və sair. Bu məhənnə hər biri müşahidətçilik, dəqiqlik, düzgünlük, riyazi biliyinə malik olması və məntiqi təfəkkür bacarığından xəbər verir. İndi seçicilik ikinci sualım. Altını xətcəkilmiş ifadənin cümlələrdə sərbəst və söz birləş e, frazeoloji söz birləşməsim kimi işlətdim. Deməli bildiyiniz kimi söz birləşmələri iki isteyə bölünür. Sabit söz birləşmələri bir və sərbəst söz birləşmələri. Sabit söz birləşmələri frazeoloji birləşmələrdir və onlar birlikdə bir cümlə üzvü olur və bir mənaya kəsbitdilər. Məsələn, e, söz vurmaq, söz vurmaq, məsəl üçün və söz tutmaq, söz vermək onların hər biri nədir? Söz frazeoloji birləşmədir. İndi biz onları cümlə üzü biçimi təşkil etdi. O mənə söz verdi. Netdi verdi, nə söz verdi, nəyə verdi, sözü verdi, deyə bilmər. Netdi, söz verdi, kim o, kimə mənə. Belə zəh olunur, yəni. İndi sərbəst söz birləşmələri isə ıı, bildiyimiz kimi ayrı-hər təkdil ola bilərlər və sərbəst söz birləşmələri bildiyimiz kimi həddindən artıq ayrı-ayrı cümləz oğullar və ə, belə deyək ki ə, birlikdə işlənsələr belə, yəni bir ikisi iki 2 söz birlikdə işləndikdə o həqiqi mənanı ifadə edir. İndi isə ki track deyir, altına xətt çəkilmiş söz hansısa da baxaq. E, Bar yaşlılar arasından ən insanı barmaqla göstərilir. Bu nə deməkdir? yaşıdlar arasında. Bölməkdə ki məcaz-i mənatın nə işə görə? Yaşıdlar onu durub barmağı ilə göstərməsi deyil. Barmaqla göstərmək burada məşhur olmaq, populyar olmaq, ün, ünü at, ünü artmaq, məşhuru, populyarlığı artmaq deməkdir. Ona görə də elə burada sırf frazeoloji birləşmə kimi işlənmişdir. Aha, frazeoloji birləşmə kimi işlənmişdir və yaxud bunu və yaxud bunu başqa bir cümlədə də işlədə bilərik. Ə, o həttən artıq o qədər dərrakəli e, alim olmuşdur ki onun onu bəzi hallarda qəzetlərdə e, gördükdə belə onu barmaqla göstərirdilər. Yəni bu o, o bu bu mənanı ifadə edir. Nə frazeoloji birləşmə mənasındadır. Amma sərbəst söz buraxması kimi işlədik. Məsələn, müəllim uşaq müəllim göydə tutan uşaqları Üz istəmi. Müəllim göydə uçsan quşları uşaqlara göstərdi. Nə ilə göstərdi? Kim müəllim, nəyi? Quşlar, hamsi quşları. Göydə uçsan quşları kimə göstərtdi? Uşaqlara göstərtdi. Nə ilə göstərtdi? Barmaqla göstərtdi. Yəni artıq burada ayrı-ayrı cümlə zöv olurlar və nə olur? Sərbəst söz birləşməsi olmuş oldu. Yəni barmaqla həqiqətən də mən nə isə göstərə bilərəm. Və ya barmaqla göstərmək işarə etdim mənasında və sərbəst 2-ci sualımız da beləcə oldu. Deməli, sərbəst söz birləşməsi kimi müəllim göydə uçan quşları uşaqlara göstərdi. Frazeoloji birləşmə isə ila yaşlılar arasındakı ibinsinin barmaqla göstərdilər və yoxut o həddindən artıq çox dərəkarlı olduğu üçün müəllimlər belə onu barmaqla göstərirdilər. Yəni seçilirdi mənasını göstərirdilər. Nəisə 3-cü sual açısına qloğman obrazının iştirak etdiyi Azərbaycan nağıllarını araşdırıb yazılı mürəccəə hazırlayın bu əslində yazı tipdə amma mən sizlərə hansı nağl olduqlarını deyirəm gedib siz yazılı mürəqqəz hazırlayarsınız amma mən burada sizlərə iştirak etdiyi nağlları bir-bir sizlərə sadalayım və sərhi şey edeyim bu uzun məsələdir və bizim videomuz 1 saatı keçəcək ona görə də mən sizlərə üç evdə ev ev evdə özünüz eləyirsiz amma nağlların adını deyəcəm məsələn böyük loğman əsərini oxuya bilərsiniz nağlını onun əmir və loğman loğmanın şagirdidir Loğman və şagirddir. Bunu oxuya bilərsiz. Lo deməli hansılardır? Böyük Loğman, Loğmanın şagirdi Əmir və Loğman. Bu üç Loğmana aid iştirak etdik. Azərbaycan ağlarını oxusanız, həqiqətən də ondan hərəsindən bir cümlə, alt cümlə çıxardıb bir vərəqlik və yoxdur. Bir səhifəlik yazılı məruzə hazırlayacaqsınız. Sual 4. Göy rənglə verilmiş hansı söz quruluşca sadədir? İndi göy veril, göy söz, göyə baxın elmi, şəxsi, tibbi. Aha, baxaq. Gəl indi e, biz bunu təhlil edək. E, 17 yaşı olanda elmi dairələrdə. Birincisi, bu sözün düzəltmə olması üçün bu söz sifət rolunda çıxış etməlidir. Sifət sözü çıxış et çıxış etməsi üçün isə ondan sonra gələn söz isim olmalıdır və o ismi xarakterizə etməlidir. Məsələn. 17 yaş olanda elmi dairələrdir. Harada dairələrdir, düzdür? Hansı dairələrdə elmi dairələrdir? Elmi dairə də var, tibbi dairə də var, hərbi dairə də var. Dairələr çox olduğu üçün burada elmi dairə sözünü əvəz eləyir. Ona görə elmi sözü sifətdir və elm sözündən i sözünü i şəkilçisini artıraraq isimlə sifət düzəldik. Deməli, elimi sözü nədir? Nə oldu? Bu düzəltmədir. Aha, böyük hökmədarlar onu öz saraylarına şəxsi həkim kimi dəvət etdirdilər. Necə nə etdirdilər? Həkim kimi. Necə nəcünə təzə dəvət etdirdilər? Həkim kimi. Hansısa həkim kimi? Şəxsi həkim kimi. Görürsüz? Şəxsi sözündən sonra gələn e, nədir? İsimdir və o ismi xarakterizə edir. Hansısa həkim? Şəxsi həkim. Yəni özünə uyğu təkcə özü üçün çağırdıq. Yəni başqalarına baxmayan, şəxsi, sırf özünə qulluq edə bilən həkim axtarırdı. Deməli, şəxsi sözü də burada nə oldu? Sifət oldu və düzəltmədi. Amma indi bir də cümləyə baxaq. Avropada beş əsırdan artıq bir müddətdə tibbi bu kitabdan öyrəniblər. Nə ediblər öyrəniliblər? Nəyi öyrəniblər? Tibbi. Görürsüz, burada nə oldu? İş açıltsı tib ismini təhsilli hal şəklitsizdir. Yəni nəyi öyrənəzlər tibb öyrəndilər, amma elmi və şəxsi sözlərində gördüyünüz ki, hansı sualın cavabıdır. Amma burada nəyi sualın cavabıdır. Ona görə nədir? Bu quruluşca sadədir və ondan sonra gələn isim deyil, əvəzlikdir. Avropada beş əsrdən artıq bir müddətdə tibbi bu kitabdan öyrəndilər. Nətlər öyrəndilər? Nəyi öyrəndilər? Tibb öyrəndilər. Nəyi nəyi öyrəndilər? Hansı öyrəndilər? Tibbi öyrəndilər deyə bilmərik. Nədən öyrəndilər kitabdan? Hansı kitabdan, bu kitabdan? Nəyi öyrəndilər? Tibbi. Nə vaxt? Nə zaman? 5 əsırdan 1 müddət, 5 əsırdan artıq bir müddətdə. Harada? Avropada. Beləcə zəhullumdur. Nə isə 4-cü səhifədə izahını çatdırdım. Quruluşca sadə olan tibbi sözdür. Sual 5. Tütün təriflərlə verilmiş hansı söz quruluşca sadədir? İkilx şəkilçik kabur edib, bircür yazılan şəkilçik kabur edib. Baxaq görək. Müşahidətçilik və zəngin qurulucu səhadə olan hazırdır. Əlbəttə ki, nədir? Zəngin sözü quruluşca səhadədir. İçi leksik şəkilçilə qəbul edib. müşahidə, müşahidətsin, müşahidətlik. Müşahidət deməli quruluşca səhadə olan zəngindir. İçi leksik şəkilçilə qəbul edib. Bu nədir? İçi leksik şəkilçilə qəbul müşahidət. Bircür yazılan şəkilçisi var. hökmdar Bu hansıdır? Höküm sözündən höküm. Dar artırılıb, dar da bildiyimiz kimi bircür yazılan şəkildirsidir. Və olub nə? Bircür yazılan şəkildir. Sonradan lər qəblidib qrammatik şəkilçilə olub cəm formada. Deməli, birinci qurulursa sadə olan müşahidətçilik, qurulursa sadə olan zəngindir, iki leksik şəkilçisi qəbul edən, e, deməli, müşahidətçilik sözüdür. Bircür yazılan şəkilçisi qəbul edən isə hökmdarlar sözüdür. 6-cı və sonuncu sual. Nümunəyə əsasən cümləni elə dəyişdirin ki, onun mənası dəyişməsin. Baxın yazılıb: "O qız vəfalı deyilmiş." Görürsüz? Vefalı müsbətdir, deyilmiş mənfidir. Ona görə nə edib? Vefalılığı dəyişib, əks eliyib, deyilmişi də dəyişib, əks eliyib. Deməli bir cümlə qururuqsa, onun əksisi də doğrudur. Yəni o ağıllı deyil. Deməli, o ağlısızdır. Olur, düzdür. Yəni məna budur. İndi isə birinciyə baxaq. Onun hərəkətləri normal değildi. Onun hərəkətləri anormal idi. Bel olur. Başa düşdük? Bə. İkinci, o özünü ədəbli aparmırdı. O özünü ədəbsiz aparırdı. Görürsüz, ədəbli sözünü də e, antonimlə əvəz edirik. Yəni əks e, yəni əksinlən əvəz edirik. Aparmırdı sözünün əksinlə əvəz edirik. Yox, əgər bu kisinin birini birini dəyişmiş olsaq, onda cümlə dəyişəcək. Yəni o özünü ədəbsiz aparmırdı, yox. Ədəbliyin antonimi ilə əvəz edirik, aparmırdı da. Yəni antonim dedikdə, yəni tərsimlə əksinlə əvəz edirik. Məsələn, o özünü ədəbli aparmırdı, olacaq o özünü ədəbsiz aparırdı. Ədəbli aparmayan ədəbsiz olacaq da. Ədəbsiz aparırmış deməli. 3-cü dərsdə gedicən fərdin keyfi yox idi dərsə gedicən eee dərsə gedərkən Fəridin keyfi yox idi. Keyfi sözü, yəni belə deyəcək. Yox idi, bir də keyfi keyfi sözünü dəyişəcək. Yox idini var idi ilə əvəz eləyirik. eee və idi ilə əvəz eləyirik. Mən də deyirəm ki, dərsə gedərkən Fərid bir keyf idi. Düzdür? Yəni onda bir keyflik var idi. Başa düşdünüz bu mənada? Deməli nə olacaq? Onun hərəkətləri anormal idi. O özünü ədəbsiz aparırdı. Dərsə gedicən Fərid biçev idi, belə deyəcək. Nəcis dəyərli izləyicilər, mən sizləri bu dərsinizə çatdırdım. Ümidvaram ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn dərsimiz izahlarında görüşmək ümidində. Özünüzə yaxşı baxın. Hələlik.